Azərbaycan Demokratik Respublikadır, bəzən Azərbaycanda insan hüquqları korunmur. Yəni, insan hüquqları dedikdə ağla ən çox qadınlar gəlir, çünki Azərbaycanda ən çox qadınların hüquqları tapdalanır. Qadın dedikdə ağla ilk gələn şey övladlarının tərbiyəsi, evinin işi. Yəni, Azərbaycanda qadın dedikdə iş yeri kimin cilin əvvəllərinə qədər Azərbaycanda qəbul olunmurdu qadınların işləməyi və kişilərin hüquqları isə qadınlara baxanda nisbətən daha çoxdur. Çünki onlarda xəyanət normal qarşılanır. Amma yəni bunu da dinimiz göstərir ki, bir kişi 4 qadınla evlənə bilər. Amma bu o demək deyil ki, öz qadınına xəyanət etsin və öz ailəsinə xəyanət etsin. Yəni qadın dedikdə qadını 13-14 yaşında evləndirmək deyil, ona təhsil verməkdir. Onun yəni gələcəyi ilə bağlı planlarını qurmağa kömək etməkdir. Amma bəzən bunlardan Azərbaycanımızın bəzi bölgələrində təəssüf olsun ki, bu fikir heç də doğru deyil. Yəni onlara görə 13 yaşında qızı evləndirmək yükdən qurtulmaq deməkdir. Yəni Azərbaycanda məncə qızlarımızın hüququnu qorumaq lazımdır. Ona görə ki, çünki övlada baxmaq tək qadının işi deyil. Çünki onun yoldaşı da ona kömək etməlidir. Və Azərbaycanda qadınların maaşı kişilərdən daha çox yüksək olmalıdır. Я вообще думаю, что Азербайджан вот официально демократическая страна, но Азербайджан еще не полностью вышел из социализма. Чтобы Азербайджан полностью вышел из социализма, еще нужно где-то 20-30 лет. Потому что сейчас, если я выйду на улицу, начну что-то предъявлять против власти, то, скорее всего, сразу появится полиция и меня в этот же момент арестуют, потому что Азербайджан еще не такая демократическая страна. Если я выйду, начну вести какие-нибудь протесты в Европе, мне ничего не сделают, даже приведут полицию, там все, просто чтобы ничего не вышло из-под контроля. Но в Азербайджане я думаю, что это так хорошо получится сделать. Qadınlarla kişilərin hüquqları eynidir. Məsələn, kişilərlə qadınlar eyni işdə işləməyinə baxmayaraq, qadınların maaşı kişilərdən daha az olur. Başqa nədə? Başqa nəzərdə. Çox vaxt xanımların fikrinə çox da önəm verirlər. Kişilər daha çox xəyanətə meyilli olurlar. Çox şey deyə bilərəm.